Həmin ölkədə İlham Əliyevin bizi ısırmağa hazırlaşdığı hansısa dırnaqarası islahatçı bir komanda var və bu komanda da göz qarşısında ifşa oluna-oluna gedir. Bugünlərdə Şahin Mustafayevin dünyanın xeyli coğrafiyasında, geniş coğrafiyasında oğlunun adına açdığı bir biznes şəbəkəsi, əlbəttə bu korrupsiya mənşəlidir. Bizim hamımızın mütəvazi, kasıbyana, bir qədər də fağır adam kimi qiymətləndirdiyimiz Novruz Məmmədovun belə İspaniyada ən azı 1 milyon avroluq villası, Bakı Nəqliyyat Agentliyindəki məlum korrupsiya lövhələri, eyni zamanda yeri gəlmişkən əlavə edeyim ki, bugünlərdə Sumqayıtda da Nəqliyyat Agentliyinin rəhbərinin itkin düşdüyü və aradan çıxdığı barədə əlbəttə korrupsiya cinayətləri səbəbindən faktlar səsləndi. Bunların hamısı Əli bəy, İlham Əliyevin zamanında hökumət kabinetinə gətirilmiş, iş başına qoyulmuş adamlardır. Və biz necə qiymətləndirək İlham Əliyevin yeni təfəkkürlü deyilən cəmiyyətə sırınan islahatçıları bulardı mı? Bunların elə əsas siması budur mu? Kərimət bəy, çox düzgün qoydunuz məsələni. Hələ yenicə vəzifəyə gələnlər, hələ belə deyək, sizin təbirinizcə yaxşı ifadəniz var, o iri buynuzlu korrupsiyoner olmayanlar görün nələr edirlər. Hələ bunların bir çoxu bu südəmər dişləri ilə görün necə sökürlər dövlət malını. İndi bunların o əsas dişləri çıxandan sonra görün nələr edəcəklər. Biz yenə haqlı çıxdıq. Əslində təəssüflənirəm buna. Kaş ki, elə doğrudan da İlham Əliyevin ətrafında hansısa islahatçılar olaydı. Kaş ki, elə həqiqətən də vəd olunan islahatlar Azərbaycanda olaydı. Kaş ki, Azərbaycanlıların həyatı biraz yaxşılaşaydı. Mən bunu səmimi şəkildə istəyirəm. Hətta İlham Əliyevin ətrafında olan adamlar bunu bacarsaydılar, yenə də mən bunu xalqımız üçün fayda hesab edərdim. Amma çox təəssüf ki, bizim o bədmin proqnozlar özünü doğrultdu. İlham Əliyevin yeni təyin etdiyi adamlar hələ adları ictimaiyyətə düz əməlli tanınmamış korrupsiya ilə gəldilər gündəmə. Baxın, deməli, yaşlı, qocalmış, enerjisi tükənmiş, korrupsiyoner gedir, yerinə xaricdə oxumuş, cavan və böyük korrupsiya planları olan yeni adam gəlir. Nə dəyişdi bizim üçün? Vaxtı ilə indi o DTX-nın, MTN-in, hələ MTN vaxtından belə bir fikir atmışlar ortalığa, çox absurd olsa da, hökumətin korrupsiyasını əsaslandırmaqdan ötürü, baxın, bu yalnız Azərbaycan MTN-nin ağlına gələ bilərdi belə bir şey. Amma xeyli də işləmişdi. Bunlar yeyib, doyublar, yeni gələnlər az gələcəklər. Güya indi onu biz müxalifət üçün irəli sürmüşdülər. Hansı ki, Azərbaycan xalqı bilir ki, bizim əlimizdə dövlət hakimiyyəti olub. Bax, o İlham Əliyevin testi bizim adımıza çıxartdığı həmin o Ləlcəvahirət fondu da, həmin o neft müqavilələrinin bonusları da, dövlət büdcəsi də, özəlləşdirməyə açılmış o saysız hesabsız müəssisələr də, hamısı elə bizim əlimizdə olub. Amma biz heç nə eləməmişik. Biz imkanımız olmadığı üçün təmiz işləməmişik. Bizim imkanımız olub, amma gözümüzün ucu ilə o xalq malına baxmamışıq. Amma o dedikləri, düşündükləri teziz özlərinin tam boyuna biçilib. İndi bu gün həmin o yeyib doymuş korrupsiyonerləri qoyublar qırağa, acgöz, yeni, ac adamları gətiriblər. Onlar da hərəsi bir tərəfdən böyük korrupsiya layihələrinə start veriblər. Başqa cür necə ola bilərdi ki? Bilirsiniz, insanlar necə təşkilatlanırlar, necə birləşirlər bütün dünyada? Ortaq dəyərlərə görə. Ortaq dəyərlər, siyasi partiyalar, hökumətlər və müxalifətlər. Siyasi partiyalar ortaq dəyərlərə, ortaq proqramlara, ortaq əqidəyə görə təşkilatlanırlar. Onlar bir-birlərinə necə sədaqətli olurlar? Birgə mübarizəyə sədaqət göstərirlər, mənəvi prinsiplərə sədaqət göstərirlər, rəğbət bəslədikləri əqidəyə sədaqət göstərirlər, tapındıqları prinsiplərə sədaqət göstərirlər. Onların sədaqəti bununla müəyyənləşir, bütün normal cəmiyyətlərdə və o cümlədən mən bunu deyə bilərəm ki, Azərbaycan müxalifətinin aparıcı sektorunda da bu belədir. Amma Azərbaycan hakimiyyətində adamlar bir-birinə niyə sədaqətli olsunlar? Bax, bir düşünək. Onların bir ideolojisi varmı? Kim bilir İlham Əliyevin ideoloji prinsipləri nədən ibarətdir? Üstünlük verdiyi dəyərlər nədən ibarətdir? Ümumiyyətlə, hansısa bir dəyərlərə tapınıbmı? Kimsə bunu bilirmi? Hansı dəyərlərə hörmətlə yanaşır? Hansılara
hörmətsiz yanaşır? Hansısa bir ortaq əqidə varmı bu adamların arasında? Yoxdur. Bəs o zaman bu komanda hansı əsasla formalaşa bilər? Maraqlara görə, ancaq maraqlara görə. Bəs maraq nədən ibarət ola bilər? Deməli, İlham Əliyev üçün, lap onun yaxın çevrəsi üçün, belə deyə, ailəsi üçün hakimiyyətin ömrünü uzatmaq marağı, həmin o çevrəyə yaxınlaşanlar üçün isə şəxsi varlanmaq marağı. Başqa nə olacaq? Əgər bu adamları birləşdirən ortaq dəyər, prinsip, proqram, Azərbaycan üçün çalışmaq istəkləri yoxdursa, əlbəttə ki, bu adamları korrupsiya və işgüzar, belə deyək ki, maraqlar ancaq birləşdirə bilər. Bu adamlar kariyerə qazanmaq üçün və pul qazanmaq üçün bu prosesə qoşula bilərlər. Və ona görə də çox uzun çəkmədi. Sizin dediyiniz və demədiyiniz yeri gəlmişkən sosial şəbəkələrdə, çox azsaylı mətbuat orqanlarında bu barədə məlumatlar gedir, böyük araşdırmalar gedir. Çox mənə maraqlı gəlir. Prokurorluq niyə görə bəribaşdan bu araşdırmaların a priori heç birini araşdırmış? Bunlar axı cinayət işidir. Deputatlar haqqında araşdırmalar gedir, icra başçıları haqqında araşdırmalar gedir, nazirlər haqqında araşdırmalar gedir, böyük dövlət qulluğunda olan şəxslər haqqında, generallar haqqında araşdırmalar gedir. Niyə bunların bircəciyi araşdırılmır? Yaxşı, hakim ailə ilə bağlı olanları başa düşdük. Prokurorluq onu araşdıra bilməz. Onu haradasa başa düşdük. Amma baxın, sadəcə 125 deputatdan biri, 70-80 icra başçısından biri haqqında böyük korrupsiya iddiaları çıxır ortalığa. Konkret ünvanlarla əmlakların siyahısı verilir. Təqdim olunur. Konkret ünvanları ilə. Çətindirmi bunu araşdırmaq? Ümumiyyətlə, artıq hakim qruplaşmada olan adamlara qarşı, onların hamısına qarşı immunitet var, cinayət məsuliyyətindən azad etmə qaydası var, onlara qanun şamil olunmur. Bu nə bir abırsızdır? Dünyanın heç bir yerində belə bir şey yoxdur. Və İlham Əliyevin elan elədiyi islahatlar hələ heç xalq ona inanmamış, yaxşı inanmamışdı heç. Bəri başdan artıq tam olaraq iflasa uğradı. Artıq hər kəs gördü ki, İlham Əliyevin islahatçı, yeni təfəkkürlüyü adı altında təqdim elədiyi bu adamlar yenə öz maraqlarını güdürlər. Hələ mən açığı detalların üzərində dayanmaq istəmirəm. İstəsəz siz, başqa araşdırmaçı jurnalistlər bunu araşdıra bilərlər. Son vaxtlar İlham Əliyevin vəzifələrə təyin elədiyi adamların 80-90% daha əvvəl təyin olunmuş dırnaqarası bu islahatçı komandanın qohumlarıdır. Çox yaxın qohumları özünə. Deməli, həmin qohumbazlıq da davam edir, korrupsiya da davam edir. Və ona görə də artıq Azərbaycan xalqı məsələlərdən agahdır, bilir ki, Azərbaycan xalqına növbəti dəfə bəyan olunmuş, elan olunmuş həmin bu islahatlar boş çıxdı. Təşəkkürlər Əli bəy və qohum falan demişkən, mən indi növbəti sualı hazırlayıram. Yapın seçki siyahısı əsasında ki, bəlli oldu ki, bu siyahıdan da bir xeyli adamlar var ki, islahat paketində olan adamlar kimi təqdim edirlər, amma onların da belə baxırsan ki, çox zəngin dırnaq arasında keçmişlər var. Məsələn, nümunə üçün birini deyim, o gün də deyəsən mən dedim onu, deməli, bir neçə il ərzində, bu hər halda bir son 10-15 il ərzində, bir neçə rayonun ərazisində korrupsiya işlərinin təşkilatçısı olan və həmin ərazidəki icra başçılarının faktiki kuratorlarından biri olan Ziyan Əhmədovla birlikdə Qulam Ələkbərov adlı birisi vardı. Bu Nizaməddin Quliyev falan da onun güdazına getdi həm də. Bu Qulam Ələkbərovun da kürəkəni Anar İlyasovdur, nədir o adam, Goranboydan, məhz Goranboydan o ərazidə, o rayonda korrupsiyanı təşkil edən adamın kürəkəni Yeni Azərbaycan Partiyasının siyahısından müstəqil şəxs kimi, olsa yox, yapın namizədi kimi, üzr istəyirəm, deputatlığa namizədi. Ümumiyyətlə, bu siyahı sizdə hansısa təəssüratlar yaratdı yəqin ki? Əlbəttə, Qənimət bəy, çox haqlısınız və yeri gəlmişkən daha məlumatlı dostlar siyahının üzərində araşdırmalar aparırlar və yəqin ki, bir müddətdən sonra necə 2015-ci ildə
seçiləcək, daha doğrusu təyin olunacaq deputatları əvvəlcədən təqdim edə bilmişdik. Hörmətli Cəmil müəllim o siyahını təqdim eləmişdi və o siyahıda 3-4 nəfər dəyişdi. O da ona görə ki, Eldar Mahmudov seçki kampaniyası dövründə vuruldu və onun deməli adamları siyahıdan dəyişdirildi. Amma qalan demək olar ki, seçiləsi adamların hamısını Cəmil müəllim xeyli qabaqcadan o siyahını təqdim eləmişdi. İndi də bilirəm ki, bu məlumatlı dostlar belə bir araşdırmalar aparırlar və yəqin ki, seçkiyə xeyli qalmış, biz dəqiq biləcəyik ki, kimlər parlamentə təyin olunacaq. Yəni, artıq rayonlar üzrə bilinir ki, tapşırıq gəlib filankəs deputat təyin olunsun. Amma kimlər o filankəslər? Çox maraqlıdır. Meyarlar nədən ibarətdir? Böyük bir hayku ilə ay islahatçı parlament olacaq, ay yeni qüvvələr gələcək, ay islahatlarla bunlar ayaqlaşmırlar, yeni adamlar gələcək. Kimdən ibarətdirmiş o yeni adamlar? Hələ mən onu qoyuram bir kənara ki, demək olar ki, keçmiş parlamentin əslində daha çox o özünə antipatiya yaradan hissəsi yenə qalacaq. Əslində o 20-30 nəfər ki, keçmiş parlamentdə danışan və hökumətin o, belə deyək, əcaib işlərini haqq qazandıran və bununla da xalqın antipatiyasını qazanmış insanlar, mütləq əksəriyyətdə o çox qocalmışlar xaric, onlar təzədən deputat olacaqlar. Amma yeni adı ilə bizə təqdim olunan adamlar kimlərdir? Bax, sizin göstərdiyiniz nümunədə olduğu kimi, hansısa artıq püxtələşmiş korrupsiyonerin nisbətən cavan oğlu, qardaşı oğlu, bacısı oğlu, kürəkəni, yaxın qohumu, hansını ki axtarırsan bir balaca, o saat arxadan ata, əmi, dayı, qaynata çıxır. Deməli, bu meyarla seçib gətiriblər adamları. Bir qismi də vitrin üçün. Mənim yadıma düşür, Azərbaycan hökumətinin ildə bir neçə dəfə o neft pullarının çox olan vaxtı Bakı şəhərində o fasad dəyişmə əməliyyatları vardı. Bunlara elə gəlmişdi ki, fasadları nə qədər tez-tez dəyişsən, fasadlar euroremont olsa, ölkə o qədər müasir olur. Və bunlar hər şeyi o euroremontla ölçürlər də. Deməli, indi də parlamentdə bunu eləməyə hazırlaşırlar. Müəyyən sayda xaricdə təhsil almış, amma başqa heç nə ilə özünü siyasətçi kimi təqdim eləməmiş adamları deputat siyahısına saldırırlar. Onlar da əlbəttə kiminsə rekomendasiyası ilə, hansısa bir önəmli dövlət məmurunun həyat yoldaşıdır, qızıdır, qardaşı oğludur və s. Amma bu adamları indi hazırlaşırlar həmin o fasad üçün, görüntü, vitrin üçün təqdim eləməyə ki, baxın, yeni adamlar gəldi, bunlar xaricdə təhsil alıblar, xarici dillər bilirlər. Bu barədə də bir neçə kəlmə demək istəyirəm. Əvvəla xaricdə təhsil alan adamların hamısı siyasətçi olmuş. Bəs həmin o xaricdə, hamı xaricdə təhsil alır da. Bir anlıq düşünün ki, məsələn, həmin İngiltərədə, həmin Fransada, həmin Almaniyada bütün ali təhsilli adamların hamısı elə Fransada, Almaniyada, İngiltərədə oxumuş adamdır. Onların hamısı siyasətçi olacaq. Bu çox bəsit bir yanaşmadır. Siyasətçilik tamam başqa bir şeydir. O tamam başqa keyfiyyətlər tələb edir. Baxın, bu günləri YAP və ya hökumət, iki siyahı var da, birini YAP adından verirlər, birində müstəqil adı ilə. Amma hökumətin ümumi siyahısıdır. Ümumi şəkildə Paşayevlərin tərtib etdiyi bir siyahıdan gedir söhbət. Bəzi yerlərdə YAP seçilməyəcək, YAP-ın rəsmi nümayəndəsini qoyublar ki, o uduzmaqdan ötürüdür. Əsl namizəd müstəqil adı ilə gedir. Həmin o seçiləsi adamların tərkibinə baxın. Həmin adamların bir çoxunu biz yox, Google-da tanımır. Adamın 30-35-40 yaşı var. Restoran müğənnisi olan da var arasında. Bəli. Rayon restoranının yeri gəlmiş. Bəli. Bu yaşa qədər gəlib çatıb, siyasətlə bağlı heç bir fəaliyyəti olmayıb, heç bir ilgisi olmayıb. Bilirsiniz, axı biz bunu dönə-dönə danışmışıq, məcburuq təkrarlamağa. Bütün dünyada siyasətlə o insanlar məşğul olur ki, onun ictimai fayda vermək kimi bir iddiası olur. Onun varlanmaq yox, faydalı olmaq, idarə etmədə öz qabiliyyətini göstərmək, dövləti və milləti üçün nələrsə etmək, parlamentdən söhbət gedirsə qanunvericilik fəaliyyətində özünü göstərmək, özünün deputatı olduğu majoritar dairənin seçicilərini təmsil etmək, onlar üçün faydalı olmaq kimi bir ambisiyalar olmalıdır. Kim pul qazanmaq istəyir, gəlsin biznesi ilə məşğul olsun. Axı siyasət pul qazanmaq sənəti olmalı deyil. Nəhayət bu siyasət təmizlənməlidir axı. Amma yox,
İlham Əliyev həmin siyasəti davam elətdirir. Bu gün də deməli, bura gətirən adamların, parlamentə gətiriləsi adamların böyük əksəriyyətinin yenə də siyasi səriştəsi yox, siyasətə marağı yox. Sadəcə onlar yenə də gətirilirlər ki, nisbətən xaricilərə kimisə aldatmaq üçün vitrin dəyişikliyi olsun ki, baxın, bizim parlamentdə misal üçün 20 nəfər xarici illərdə danışan adamlar var. Onları göndərsinlər, orada burada danışdırsınlar ki, baxın, bax, biz indi belə islahat edirik. Amma başa düşmürlər ki, onsuz da Azərbaycan xalqı artıq bu sosial şəbəkələr, xüsusilə də bu internet televiziyaları vasitəsilə hər şeydən xəbər tuturlar. Əgər həmin o adam yenə də xalqın sözünü deməyəcəksə, yenə də ailə hakimiyyətinə ləbbeyk deyəcəksə, yenə də ailə hakimiyyətinin marağı tələb eləyəndə xalqa yalan deyəcəksə, yenə də hansısa yeni qohumları vasitəsilə o da korrupsiya ilə məşğul olacaqsa, o da korrupsiyanı ört-basdır eləyəcəksə, onun yaşının neçə olması, kimin qohumu olması, haradan olması, kimin himayəsində olmasının xalqa nə dəxli var? Əgər o yenə də korrupsiyonerdirsə, o yenə də suskundursa, o yenə də xalqın yox, ailə hakimiyyətinin yanındadırsa, bu xalqın qazanacağı nə olacaq? Ona görə də hesab edirəm ki, əslində həmin o yapın adından təqdim olunmuş siyahı da, hökumətin qeyri-rəsmi irəli sürdüyü o müstəqillər adı altında, amma rayonlar artıq bilirlər ki, məsələn, filankəsdir, hökumətin əsas namizədi. O adamların kimliyi göstərir ki, Azərbaycan hakimiyyətinin yuxarıdan dəhşəcəyi ilə bağlı fikirlər hamısı xülyadır. Heç bir əsası yoxdur. Heç bir yuxarıdan dəyişiklik getmir. Yuxarıdan dəyişiklik olur. Bu nəsil dəyişikliyidir, bioloji dəyişiklikdir. Təfəkkür dəyişikliyi deyil. Heç bir yeni təfəkkür Azərbaycan iqtidarının koridorlarına yaxın düşə bilməyib.